Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bugün milli mətbəximizdən kövrəklikdə sərhəd tanımayan inanılmaz ləzzətli badambura hazırlayırıq. Xəmiri üçün 1 stəkan ilıq südə, 1 stəkan ilıq su, 1 çay qaşığı şəkər tozu və 1 çay qaşığı maya əlavə edib qarışdırırıq. 5-10 dəqiqə mayanın çalışması üçün gözləyirik. Bu arada 100 qram kərə yağını əridirik. Yoğurma qabına 2 ədəd yumurta, 1 çimdik duz, 1 paket vanilin, əritdiyimiz ilıq halda olan kərə yağını, 1 yemək qaşığı alma və ya üzüm sirkəsini və mayalı südə əlavə edib qarışdırırıq. 850 qram unu hissə-hissə əlavə edərək qarışdırırıq. Xəmir qatılaşdıqda yoğurmağa başlayırıq. Hamar xəmir olananda yoğururuq. Nəticədə ələ yapışmayan yumşaq xəmir alınır. Xəmiri heç gözlətmədən, mayalandırmadan iki bərabər hissəyə bölürük. Hər hissəni isə 6 yerə bölüb kündə edirik. Ümumilikdə hər biri 120 qram olan 12 ədəd kündə olur. Kündələrin üzərinə streçlə örtüb 30 dəqiqə dincəlmələri üçün bir kənarda gözlədirik. Bu arada qatların arasını yağlamaq üçün 350 qram kərə yağını əridirik. İçlik üçün 300 qram badam ləpəsinə, 1 stəkan şəkər tozu və 1 dolu çay qaşığı hil əlavə edib qarışdırırıq. 30 dəqiqə keçdi. Hazırladığımız ilk kündədən başlayırıq. Ehtiyac olduqda un səpərək, mümkün qədər nazik yayırıq. Üzərinə əritdiyimiz yağdan gəzdirib hər tərəfinə çəkirik. Bu qayda ilə qalan 5 gündən də yayıb aralarına yağ çəkərək üst-üstə yerləşdiririk. Kənarlarını kəsib rulet kimi sıx bururuq. İki üç barmaq enində hissələrə bölürük. Boş qaba yerləşdirib üzərini streçlə örtürük ki, qurumasınlar. Kəsdiyimiz dilimlərin uç hissəsini ortasına birləşdirib oyuq açırıq. İçlikdən 2-3 çay qaşığı yerləşdirib üzərinə qaşıqla basırıq. Möhkəmcə birləşdiririk. Forma verdiklərimizi yağlı kağız sərdiyimiz soba lisinə düzürük. Qalan 6 gündən də eyni qaydada hazırlayırıq. Ümumilikdə 30 ədəd badambur alınır bu reseplə. Badamburaları əvvəlcədən 160 dərəcədə, 600 rejimdə qızdırdığımız sobada 6 qızarana dək bişiririk. Soyandan sonra üzərinə pudra şəkər səpirik. Çox kövrək, ağızda əriyən, möhtəşəm oldular. Mənə elə gəlir ki, artıq sözə ehtiyac yoxdur. Əgər videonu bəyəndinizsə, like etməyi, rəy bildirməyi, yaxınlarınızla paylaşmağı, yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!